Bugün Azərbaycanda Noruz bayramı qeyd edilir. Noruz yazın gəlişinin simvolu olan qədim xalq bayramıdır. Mənası yeni gündür. Noruz şimal yarım kürəsində astronomik yazın başlandığı gecə-gündüz bərabərliyi günündə keçirilir. Bir sıra xalqlar yaz fəslinin gəlməsini təbiətin canlanması ilə bağlayır. Bu münasibətlə şənliklər keçirib onu yeni ilin başlanğıcı kimi bayram edirlər. Qədim zamanlardan başlayaraq İran, Əfqanistan, Tacikistan, Özbəkistan və bəzi başqa şərq xalqları ilə yanaşı Azərbaycan türkləri də baharın yeni ilinin gəlişini şənliklərlə qarşılayırlar. 2009-cu ilin sentyabrın 30-unda Noruz UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyahısına daxil edilib, 23 fevral 2010-cu ildə isə BMT martın 21-ini Beynəlxalq Noruz günü elan edib. Xatırdakı Noruz bayramı ilə əlaqədar bu il ölkədə martın 29-una dək qeyri-iş günüdür.